Hər vaxtınız xeyir olsun. Bugün çox dadlı, fərqli bir resept bölüşürəm. Bunun üçün 500 qram ciyərin öncə qabığını təmizləyirəm. Daha sonra üzərinə 2 ədəd yumurta əlavə edib bunu blenderla püre halına gətirirəm. Üzərinə 1 stəkan süd, yarım çay qaşığı duz, qara istiot, 50 ml duru yağ əlavə edib bunları həll olana qədər qarışdırıram. Üzərinə stəkan yarım un əlavə edib bunu da həll olana qədər qarışdırıram. Hazır olduqdan sonra xəmiri qoyuram bir tərəfə, keçirəm içlik hazırlamağa, bir ədəd böyük yer kökünü rəndədən keçirdirəm. 2 ədəd soğanı da nazildib xırda doğrayıram. Tavaya duru yağ əlavə edirəm. Doğranmış soğanı əlavə edib qızıl rəngi alana qədər qovururam. Soğan qovrulduqdan sonra üzərinə yer kökünü əlavə edirəm. Üzərinə duz, qara istiot əlavə edib yer kökünü yumşalana qədər qovururam. Yer kökünü yumuşalana qədər qovurduqdan sonra qoyuram bir tərəfə soyusun. Keçirəm bilinçik hazırlamağa. Tavanı ocağın üzərinə yerləşdirib duru yağla yağlayıram. Tava isindikdən sonra xəmirdən tavaya əlavə edib tavanın hər tərəfinə yayıram. Vam odda bilinçiki bişirirəm. Bir üzü biştikten sonra çevirirəm, ikinci üzü de bişsin. Her tarafı bişti artık, ocaktan alıram. Kenarlarının eğrisini kesirəm. Soy yen içliğin üzerine 500 gram xama əlavə edib bunu tam həll olana kadar karıştırıram. İçlik de hazır olduqdan sonra başlayıram qəlyan altını hazırlamağa. Bilinçikin üzərinə içlikdən əlavə edib hər tərəfinə çəkirəm. Bu reseplə 7 ədəd bilinçik alındı. Bu 7-ci bilincikdir. Üzərinə sadə xama çəkirəm. Üzərinə göyərti səpirəm. Üzüm dənələri yerləşdirirəm. Budur artıq hazırdır. 8 saat gözlətdikdən sonra servis edə bilərsiniz. Bəyəndinizsə siz də hazırlayın. Yeni videolarda görüşənə dək sağ olun.